Vaxtında azad iqtisadi zonalar yaradan ölkələrdə iqtisadi inkişaf və əmtəə dövriyyəsinin həcmi digər dövlətlərlə müqayisədə daha üstündür. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Mahir Abbaszadə parlamentin iclasında Ələt Azad İqtisadi Zonası haqqında qanunda dəyişiklik edilməsi barədə qanun layihəsinin müzakirəsinə zamanı bildirdi. Onun sözlərinə görə hazırda dünyada 2000-ə yaxın azad iqtisadi və avşor zonalar və duty-free lər fəaliyyət göstərir. İnkişaf etmiş dövlətlər və digər dövlətlərdə e, azad iqtisadi zonaların yaradılmasına müxtəlif baxışlar vardır. Əgər Amerika Birləşmiş Ştatları, Avropanın Fransa və Almaniya kimi böyük dövlətləri azad iqtisadi zonaların yaranmasından məqsədləri beynəlxalq əlaqələri inkişaf etdirmək, inkişaf etməmiş bölgələrini və rayonlarını, zonalarını inkişaf etdirməkdirsə, Latın Amerikası ölkələrində Azad iqtisadi zon alanının yaradılmasında və inkişaf etmesində məqsəd sərbəst dövərlü valyutanın ölkəyə cəlb edilməsi ilə bağlıdır. Yəni bu dövlətlərin bağışlarına uyğun olaraq onlar gələcək inkişaflarını müəyyənləşdirərək iqtisadi zonaları inkişaf ettirirlər. Bizim bizim ölkəmizdə isə son vaxtlar yəni cənab prezidentin çağırışları var ki, biz e, qərinlift iqtisadiyyatını inkişaf ettirməliyik. Ölkəyə xarici kapitalı cəlb etməli və xarici kapitalın cəlb edilməsi ilə bağlı müsbət şərait yaratmalıyıq. Bunun ən düzgün yollarından biri azad iqtisadi zonanın yaradılmasıdır ki, biz artıq ələt iqtisadi azad zonanın yaradılmasından söhbət gedir. Və zonanın yaranması ilə bağlı dörd mühüm şərt var. O şərtlərdən birincisi e, e, siyasi sabitliyin olması, ikincisi inkişaf etmiş infrastrukturun olması, Üçüncüsü əlverişli təbii coğrafi mühitün olmasıdır. Dördüncüsü isə yüksək səviyyəli qanverici bazasının mövcudluğudur. Son 17 ildə hörmətli cənab prezidentin apardığı siyasət nəticəsində ölkəmizdə dayanıqlı e, siyasi sabitlik qorunub saxlanmışdır və inkişaf ettirilmişdir. Eyni zamanda regionların sosial iqtisadi inkişaf proqramı əsasında ölkəmizdə e, düzgün infrastruktur formalaşdırılmışdır. Başqa bir tərəfdən isə biz dünyadakı İqtisadi zonalara böyük şəxsiyyətə fikir versək, görərik ki, bu iqtisadi zonalar dəniz limanlarında və inkişaf həmin dövlətlərin inkişaf etməmiş bölgələrində qurulur və yaradılır. Ədər iqtisadi zonası coğrafi nöqteyi nəzərdən həm o qədər inkişaf etməmiş və eyni zamanda Xəzər dənizinin sahillərini yuaq biləcək bir zonada formalaşmışdır. Bizə qalır ancaq bunun qanunverici formasının formalaşması. Millət vəkili əlavə etdi ki, Ələt azad iqtisadi zona haqqında qanunundan sonra digər qanunlarda da dəyişikliklər edilməlidir.